Axşamınız xeyir. İyun ayının 10-unu olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə 15-20 dərəcə isti, gündüz 29-34 dərəcə olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı bildirilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Termometrlər gecə 8-13 dərəcə isti, gündüz 14-19 dərəcəni göstərəcək. Qarabağ və Qərb zonasında bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında gün ərzində bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Axşama doğru tədricən kəsiləcək. Gecə 15-19 dərəcə isti, gündüz 25-30 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda gün ərzində yağış yağacağı, şimşək çaxacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gündüz əsasən yağmursuz keçəcək. Hərarət gecə 12-17 dərəcə isti, gündüz müsbət 22-27, dağlarda gecə 5-10 dərəcə isti, gündüz müsbət 12-17 dərəcə arasında dəyişəcək. Mərkəzi aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Lakin səhər saatlarında bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Sinoptiklər gecə 15-20 dərəcə isti, gündüz müsbət 27-32 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada havanın gün ərzində ara bir yağıntılı olacağı bildirilir. Temperatur gecə 18-20 dərəcə isti, gündüz müsbət 24-28, dağlarda gecə 12-14 dərəcə isti, gündüz 15-19 dərəcə arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə 15-20 dərəcə isti, gündüz müsbət 25-28 dərəcə olacaq. Gəncə şəhərində gün ərzində ara bir yağış yağacağı ehtimalı olunur. Qərb küləyi əsəcək. Termometrlər gecə müsbət 18, gündüz 29 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanın qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın. Thank you.